Nadir Əzizoğlu Qafarzadə 11 fevral 1971-ci ildə Şabran rayonunda anadan olub. 6 bacıdan sonra dünyaya gələn Nadirin doğulması valideynlərinin ayrılmamasına, bir yerdə yaşamalarına səbəb olub. Belə ki, Nadirin anası xəstəxanaya onu dünyaya gətirmək üçün yollananda, atası şərt qoyur ki, bu dəfə də qızın olsa evə gəlmə. Çox sayılı nəzir verən ailənin 7-ci övladı isə oğlan olur. Atam anama çox əzab verib. Hətta ölüm ayağında olanda atam anamdan halallıq istədi. O isə o halallığı ona vermədi deyən Nadirin 13 yaşı olanda atası dünyasını dəyişir. Ailənin bütün yükü onun anasının çiyinləri üzərinə düşür. Anası, bacıları və qohumları tərəfindən ərköyün böyüdülən Nadir çox dəcəl olub. Hətta o qədər dəcəl olub ki, ailə üzvləri onun üçün müxtəlif cəza tədbirləri tətbiq ediblər. Gözlərinə baxa, baxa, mənə söz ver, ayrılmayaq biz bir daha, mənə söz ver, uzat əlini tutmağa, söz ver. Anası həmişə ona deyərmiş ki, səndən adam olmayacaq. Amma qardaşın ağıllı uşaq olacaq. Ancaq tale elə gətirir ki, hər şey əksinə baş verir. Bütün ailənin yükü Nadirin çiyinlərinə düşdü. Mənə bu qədər zülm etmə gülüm, axı həsrətindən ölürəmlər. Anası xəstəlikdən əziyyət çəkən qardaşını da, ailə həyatı qurmayan bacısını da ona tapşırdı. Nadir Qafarzadənin anası da dünyadan erkən köçüb. Darıxmışam sənin üçün, tükənməsin bir gün gücüm. Mən ölərəm sənin üçün, ana mənim laylam de. Ağır xəstəliyi olduğundan müalicəsi çoxlu pul tələb edib. Ancaq müğənninin bu dərmanları almağa imkanı olmayıb. Sonralar Nadir anasının ölümünə görə həmişə özünü günahkar sayıb. Anam yaşamaq istəyirdi. Təəssüflənirəm ki, o mənim bu günlərimi görmədi. Geriyə qayıtmaz, doymadım bu sevgidən. Nadir Qafarzadə 1992-ci ildə Sevinc adlı xanımla nişanlanıb. Onlar nişanlı olsalar da, Sevincin ailəsi qızlarının Nadirlə ailə qurmasına razı olmurlar. 1993-cü ildə Sevinc Nadirə qoşulub qaçır. Onların toy olur. Evləri olmadığından onlar balaca bir otaqda xəstə, əsəbləri zəif olan qocaya baxmalı olublar. 3 ildən sonra həmin kişi rəhmətə gedir. Nadir onu valideynlərinin yanında dəfn edir. Gənc ailə evliliyinin ilk illərini ehtiyac içərisində yaşayıb aclıq çəkir. Hətta ehtiyacdan və aclıqdan hamilə xanımı yaxşı qidalana bilmədiyi üçün bir qız, bir oğlan övladını itirir. Sonrakı illərdə cütlüyün 2 oğul övladı dünyaya gəlir. Gözlərimdən səni hər vaxt görüncə sadiqinəm mən. Sonraki illərdə Nadir dəfələrlə doğmalarının itkisini yaşadı. Sənətdə dəfələrcə onu yıxdılar. Amma o, ayağa qalxdı və düşmənlərinin üzünə mərd-mərdanə baxdı. Həyatda gördüyü çətinliklər Nadiri gücləndirdi və bugün Nadir, qayğıkeş ailə başçısı, ata və gəlinini öz övladlarından seçməyən qaynatadı. Sən ağlamağa dəymir. Hə, çox sağ ol, çox sağ ol. Mən bilirəm, çox rəyi yumuşaq ol. Çox rəyi yumuşaq. Çox, mən çox izləyirdim bunu. Nadiri, sevirsən də onu? Hə, çox, çox istəyirəm, and olsun Allaha. Çox istəyirəm. Nəyə görə? O ürək yanır, harada bir yazıq görür, harada bir zad görür, ona çünki hürmət niyə? Eləyə. O özü çətinliyə. Hə, özü çəkib, düz deyirsən, xoş qədəm. Bilirsən, bəzi insanlar var, görürsən ki, mənə də çox tez-tez yazırlar, deyir ki, yalandan ağladı. Yalandan gülmək olar mı? Yalandan
İnsanın gəlində ağrısı olmasa onun gözündən yaş çıxmaz. Gülsə də bilirsən ki o yalandan. Yəni məsələn mənə deyirlər bacı itkisi, mən həmən ağlayıram. Çünki bacımı xatırlayıram. İtirmişəm axı. Qardaş itkisindən danışırlar, anında ağlayıram. Çünki mən onu itirmişəm. Bacımın balaca uşağı, qardaşımın balaca, bir xəstə görəndə mən ağlayıram. Çünki mən ləmanımı itirmişəm. Mən necə insan ümumiyyətlə. Nadir də ki yaş əlindədir. Çünki ürəyi yumuşaqdır Nadir. Ürəyi çox yumuşaqdır, çox. Bağışla məni ki səhər-səhər səni ağlat. Elə əhvalım yaxşı idi ki. Mikrofon. Əhvalım çox yaxşı idi. Pozisiya müsbət. Major gəlmişdi. Major notlarından gəlmişdi. Minora eldi. Yox, qəlbində rahat ol. Mikrofonu yandır zəhmət olmasın. Eləyirəm də, yenə eləyirəm. Yəni ki, yenə eləyirəm. Çalışdığım qədər. Çalışıram ki... O insan narahat olsun, heç nə eləmiyib. Anam mənə övladları tapşırıb getdi. Bacım da rəhmətə gəlinə mənə övladlarını tapşırdı getdi. Çox sağ ol. Baxsan, bax, maşallah. Onda pis olarsan ki, sən hörmət eləməmiş olasan. Sən anana, bacına, hamısına hörmət eləmirsən. Ona görə düzdür. Ürək də o, ağlayırsan da, ürək yumuşalacaq da, amma yox. Mən indi öz qızlarıma dedim. Dedim ki, o böyük oğlum rəhmətə gedəndə çox əziyyət çəkdi. 10 il, 10 il onun əziyyətini çəkdi, halal xoş olsun. Xoş qədəm avuç gətmişdi, savadlı adamdı, çox yaxşı adamdı. Dedi ki, oturdum qızlara dedim ki, ay qızlarım yaxın oturun, sizə bir məsləhətim var. O da qulaq asır. Dedim, bilirsiniz nə var? Yaranmışıq ölməyə, ham öləcək, heç kəs bu dünyada qalmayacaq. Biz... Əziyyətini çəkdik, bax, xoş qədəm öz borcu, sən Allah, o məni yetdi, mən öz borcumu yerinə yetirirəm. Borcun yerinə yetirdi, qızların hamısı bunun qulluğunda durdu. Aydındır. Bax, rəyət İraqdan da, Almaniyadan da, hər tərəfdən həkim, nə bilim, harada bir molla işidirdik, qaçırdım ki, görüm nə deyəcək. Dedim, öz borcumuzu yerinə yetirdi, Allah vermədi. Allahın dərgahına yetdi. O Allah çox gözəl Allahdır. Yaxşılıq edənləri heç vaxt da Allah, anamın sözünü beləcə hamısını toparlayım deyim. Yaxşılıq edəni heç bir zaman Allah cavabsız qoymur. Ona görə də yaxşılıq edən. Yamanlıq edənləri də cavabsız qoyur, onu da biləsiniz. Bəli, yamanlıq edənlər cavabsız qoyur. Onu deməmək olar. Onu deməmək olar. Allah bütün... Rəhmətə gedən analara rəhmət eləsin, Nadirin anasının. Allah rəhmət eləsin. Həyatda olanlara can sağlığı. Allah evimizdən böyüklərimizi əksi etsin. Amin inşallah, amin inşallah. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı. Şəhid analarının əlindən öpürəm buradan. Dərdinizə qurban olun deyirəm. İndi sən ağlat biz eldəniz.